Погнали, мужики. Дорогие наши, так сказать, власти Российской Федерации, так называемое Министерство обороны. Krasnodar vilayətindən səfərbər olunmuş işğalçı Rusiya ordusunun mənsubları artıq üsyan edirlər. İşğalçı ordunun əskər və zabitləri səfərbər olunduqdan sonra bir ay müddətində onlara heç bir təlim keçirilmədiyini, sonda da onları gətirib Ukrayna çöllərinə atdıqlarını bildiriblər. Təminat, qida, silah və əlaqə vasitələrinin olmadığını deyən işğalçılar acınacaqlı durumda olduqlarını deyiblər. Az sayılı avtomat və təkcə süngü bıçağı ilə Ukrayna çöllərində müxtəlif xəstəliklər tapan ruslar sonda bir əskəri göstərərək deyiblər ki, hətta bu adamın qulağı eşitmir, amma onu da tutub müharibəyə gətiriblər. Sivilizovanıy Krasnodarskogo kraya. Mesec nas tipa k chemu-to gotovili, nepoyatno k chemu, blyat. Vozili tuda-suda, blyat. A shchas poluchayetsya my nakhodimsya gde-to v polyakh Ukrayiny. Nas prosto kak sobak vykinuli. Вот реально в полях. Ни лопат, ничего с собой нет. А из обмундирования только свое личное, что нам гуманитарная помощь помогла. Живем просто в поле. Нет-нет, привозят какую-то еду. Буквально два разбросанные вещи. Что смогли своими силами выкопали. Обмундирование все исключительно за счет родителей, родственников купленное. Вот тут вот три человека живут. Понимаете, да, чтобы вы понимали. Все уже кашляют. Уже дней по 15, блядь. Вот такой вот у нас происходит. Это вот так вот живет наш партизанский, краснодарский наш отряд. Где-то в полях Украины, блядь. Где свои, где чужие. Вот, посмотрите у нас. Человек вообще глухой. Его взяли, блин.